Aziz dostlar, birçok videolarımda ben ingilis dili öğrenirken motivasiyada kalmanın əhəmiyyətindən danışmışam. Və həmçinin də sizə motivasiyasında nədir, onu necə qoruya bilərik, necə olur ki, bəzi insanlarda yüksək, bəzi insanlarda aşağı motivasiya olur, bu barədə danışmışam. Lakin bu günləri mən istəyərdim ki, motivasiya faktorunu sırf olaraq gözlənti faktoru ilə uzlaşdırım və bunlar arasında əslində bir mütənasiblik olduğunu sizə sübut edin. Dostlar, bilirsiniz ki, insan övladı daima bir gözləntilər içərisində olur. Yəni, istər şəxsi həyat olsun, istər peşəkar kariyer olsun, biz daima nəsə gözləyirik. Lakin, insanları bir-birindən fərqli edən xüsusiyyət bundan ibarətdir ki, bəzi insanlar gözləntiləri istiqamətində işlər görürlər, bəziləri isə yalnızca gözləyirlər. Bir digər məsələ isə bundan ibarətdir ki, həzda gözləntiləri uğrunda iş görən insanlar da iki istiqamət ayrılır. Bunlardan bəziləri gözləntilərini real qoyurlar. Digər insanlar qrupu isə gözləntilərini tam olaraq real qoyurlar və istədiklərinə çatırlar. Nə demək istəyirəm? Yəni, bunu misal üzərində izləyirəm sizə dostlar. Sırf olaraq ingilis dilinin öyrənilməsinə qədər. Məsələn, sir deyir ki, sizə bu günləri bizim ölkəmizdə yaşayan gənc qrupda olan insanların əksəriyyəti ingilis dilini çox qısa zamanda öyrənmək istəyir. Çox qısa. Yəni, bu çox qısa dediyim bəzi hallarda hətta 20 gün, 30 gün, 40 günə, 1 aya öyrənəcəm və yaxud da 3 aya öyrənəcəm ən maksimalda düşünürlər ki, bu mümkündür. Bəli, onların bu cür düşünməsində rol oynayan faktorlardan biri qarşı tərəf. Yəni, onlara bu kursu təklif edən tərəfin iddiaları. Ki, gəlin biz sizə bir ay öyrədəcəyik, gəlin biz sizə 20 gün öyrədəcəyik. Və təbii ki, bu əksər hallarda, əksər hallarda ümumiyyətlə baş vermir. Çünki bu heç bir nə fizika qanunları, nə biologiya qanunları uyğun deyildir. Və bunu biz dəfələrlə mən sizə ispat eləmişəm. Lakin dostlar, siz sizə bir aya ingilis dilini öyrədəcək sözü verən insanların yanına gedib, onlara ödəniş edib və bir ay nəticəsində real ingilis dilini öyrənməyəndə, sizdə motivasiyasızlıq da başlayır. Və bu motivasiyasızlıq əslində sizin zəif olduğunuza görə, psixologiyanızın zəif olduğuna görə baş vermir. Bu ona görə baş verir ki, siz gözləntini doğru qoyursunuz. Yəni, bir insan əgər nəticəni bir ay ərzində gözləyirsə və bunun üçün əlindən gələn hər bir şey edirsə və bir aydan sonra bu nəticə hasil olmursa, deməli, məsələ onun etdiyi hərəkətlərdə yox, qoyduğu gözləntilərdə. Amma siz bunun əvəzində, həqiqətən də sözün əsli mənasında dil öyrənilməsinə bağlı bugünləri öndə gələn müəssisələrin etdiyi tədqiqatlara nəzər salsanız, görərsiniz ki, dil öyrənməsi nəinki bir aya, heç bir ilə də çox hallarda mümkün olur. Ümumiyyətlə, mən dili öyrəndim, bitirdim anlayışı çox abstrakt bir anlayışdır. Çünki mən özüm sırf olaraq ingilis dilini bir öyrənən və öyrədən insan kimi deyə bilərəm ki, bu proses heç bir zaman bitməyəcək. Və ehtimalı ki, mən öyrənə-öyrənə gəlirəm və hər dəfə öyrəndikcə daha çox motivasiya alıram və daha çox görürəm ki, öyrənəcəyimiz şeylər daha çoxdur. Lakin təbii ki, bir ilin tamamında biz ingilis dilindən kifayət qədər önə doğru ilərləyişlər edə bilərik. Lakin dostlar, sən əgər gözləntini bir ay deyil də bir ilə qoysan, bir aydan sonra, baxmayaraq ki, sən bu hədəfi bir ay qoyan insanın az çalışsan belə, sənin motivasiyan aşağı düşməyəcək. Çünki sənin gözləntin zatən bir ay içərisində ingilis dili öyrənmək deyil. Və bir ay işlədikdən sonra ikinci ay keçəndə, iki ay işlədikdən sonra üçüncü ay keçəndə və bu şəkildə 6 aya gələndə, səndə artıq istər-istəməz vərdiş formalaşacaq ki, vərdiş də istənilən bir bacarığın qazanılmasında əvəzsiz rol olur. Bir il gözlənti qoymuşam, bunun üçün heç bir şəkildə həvəsdən düşmürəm, aylarla ilərləyirəm, 6 aydan sonra vərdiş yaranır və sonradan artıq bu yaratdığım vərdiş sənin dil öyrənməsində sanki bir xidmət edir. Yəni, mən bunu dəfələrlə demişəm, mənim tələbələrim də bilir və sizlərlə də paylaşmışam ki, dil öyrənərkən insan 3 mərhələdə keçir. 0-3 ay, 3 ay 7 ay və 7 ay 12 ay. Və bütün elmi araşdırmalar göstərir ki, insanın sağlam, fərq etməz, həm də sağlam olmayan bir vərdişi formalaşdırması üçün 6 ay ona tam bəsdir. Ona görə dostlar, yəni düşünməyin ki, siz motivasiyasızsınız, düşünməyin ki, sizin psixologiyanız zəif, xeyr,
Sizin sadece sarf ettiğiniz bir mesele var ki siz gözlentilerinizi doğru koymuşsunuz. Yani İngilizler buna expectation ve reality diyorlar. Expectation gözlentide bir de reallık var. Reallık odur ki bir ay İngilizce öğrenmek olmaz. Ve siz gözlentiniz ne gider? Yani sizi inandırmaya bile çalıştılar ki bir ay bu mümkündür. Siz buna inansanız tabii ki reallıkla gözlenti üst üste düşmeyecek ve sizin motivasyonunuz aşağı düşecek. Ona göre motivasyon özü özlüğünde müstakil bir anlayış değildir. Motivasyaya təsir edən faktorlar var ki, onlardan birini də düşünürəm ki, bugün sizə izah edəyəm. Hər birinizə uğur arzulayıram. Sağ olun.